Masallı rayonunun Ərkivan qəsəbəsində yerləşən oyun zalından ümumi dəyəri 1182 manat olan 3 ədəd PlayStation 3 aparatının, həmin aparatlara aid pultların və 1 ədəd qəlyanın uğurlaması ilə bağlı polisə müraciət daxil olub. Keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində həmin uğurluğu törətməkdə şübhəli bilinən rayon sakini Yalçın Həşimov saxlanılıb və uğurladığı əşyalar ondan maddi sübut kimi götürülüb. Polis əməkdaşlarının keçirdiyi digər bir əməliyyat axtarış tədbiri nəticəsində isə rayon ərazisində ödəmə aparatlarından birini balta ilə sındıraraq içərisindən 465 manat pul uğurlayan Kamran Xammədov saxlanılıb. Saxlanıldıqdan sonra üzərinə keçirilən baxış zamanı ondan 3 qramdan artıq narkotik vasitə, heroin və uğurladığı pulların bir qismi aşkarlanaraq maddi sübut kimi götürülüb. Hər iki faktla bağlı araşdırma aparılır.